Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Bugün Nazirlər Kabineti yanında operativ qərargahın növbəti briefingi keçirilib. Briefingdə Nazirlər Kabineti yanında operativ qərargah bayram günlərində ictimai nəqliyyatın fəaliyyətinin tənzimlənməsinə dair qərar qəbul edib. Beləliklə, martın 20-sindən gecə saat 00:00-dan martın 29-u saat 6:00-dək Azərbaycan ərazisində ictimai nəqliyyatın hərəkəti tamamilə dayandırılacaq. Taksilərin fəaliyyətinə icazə veriləcək. Rayonlara gediş-gəliş sərbəst olacaq. Kafe, restoranlar, mağazalar bayram günlərində fəaliyyət göstərəcək. Xüsusi karantin rejimi isə 2021-ci il iyunun 1-nə qədər uzadıldı. Toy, nişan, ad günü mərasimlərinin keçirilməsinə icazə verilmədi. Bu arada Bakı Metropoliteninin fəaliyyəti də iyunun 1-nə qədər bərpa edilməyəcək. Sabah martın 20-sində Şuşada rəqəmsal yarımstansiya işə düşəcək və Laçın su elektrik stansiyasında həsil olunan elektrik enerjisi əvvəl Şuşaya oradan da Xankəndinə ötürüləcək. Qarabağda fəaliyyətdə olmuş 36 su elektrik stansiyasına yalnız 6-sı erməniləri məskunlaşdığı ərazidədir. Ona görə də ermənilər elektrik enerjisi çatışmazlığı ilə üzləşiblər. İqtisadçı Qubadıbadoğlu məsələyə münasibət bildirərək deyib ki, maraqlıdır görəsən ermənilər elektrik enerjisinin pulunu necə ödəyəcək. Axı Xankəndində yaşayan ermənilər Azərbaycan manatını tanımırlar. Bu arada Azərşıq işçilərinin Xankəndinə giriş icazəsi də yoxdur, deyə iqtisadçı bildirib. Bu arada xatırladaq ki, artıq 2 gündür ki, Rus qazı Azərbaycan ərazisindən keçərək Ermənistana ötürülür. Bugündən Azərbaycan və Gürcüstan arasında aviareyslər bərpa olunur. Azərbaycanın aşağı büdcəli aviaşirkəti olan Buta Airways bugün səhər saat 7-də Bakı-Tiblisi istiqamətində ilk reysini həyata keçirdi. Bakı-Tiblisi-Bakı marşrutu üzrə uçuşlar həftədə 3 dəfə çərşənbə axşamı, cümə və bazar günləri həyata keçiriləcək. Sərnişinlər son 48 saat ərzində aparılan COVID-19 testinin mənfi nəticəsini təsdiqləyən arayış təqdim etməklə uçuşlara buraxılacaq. Erməni aktivist İşxan Verdiyan Azərbaycan Prezidenti İlham Əliyevə müraciət ünvanlayıb. Müraciətini Facebook hesabı üzərindən ünvanlayan İşxan, Azərbaycan Prezidentindən Robert Koçaryan və Serge Sarkisyanın Azərbaycana ekstradisiya edilməsi üçün tədbir görməyə xahiş edib. O, müraciətində yazıb, stat, hörmətli cənab Prezident, nəzərinizə çatdırıram ki, Robert Koçaryan və Serge Sarkisyan hazırda Ermənistan Respublikasının ərazisindədirlər. Onlar həmçəki quldur və terrorçu metodlarla hərəkət edərək dağıdıcı fəaliyyətləri ilə Azərbaycan və Ermənistana ziyan vurmağa davam edirlər. Sizdən sözü gedən şəxslərin Azərbaycan Respublikasının ekstradisiyası üçün bütün zəruri tədbirləri görməyi xahiş edirəm. Hörmətlə, İşxan Verdiyan, Ermənistan vətəndaşı. Statın sonu. Ermənistanda müxalif Daşnak Sütun partiyasının funksioneri Vətənin Xilası naminə hərəkatın üzvü İşxan Saqatelyan Nikol Paşinyanı istifaya çağırıb. Saqatelyan Nikol Paşinyanın yerinə əvəz edici baş nazirin seçilməsini tələb edib. İşxan Saqatelyan iyulun 20-sinə təyin olunan seçkilərin keçiriləcəyinə də inanmadığını bildirib. O deyir ki, bu hakimiyyət dəfələrlə növbədən kənar seçkilərdən danışıb, sonra isə vaz keçib. O həmçinin əlavə edib ki, əgər seçkilər keçirilsə belə, həmin seçkilər də saxtakarlığa əl atılacaq. Rusiyanın Moskva vilayətinin Ximkar şəhərində 9 mərtəbəli binanın 8-ci mərtəbəsində qaz sızması nəticəsində partlayış baş verib. Hadisə zamanı 3 nəfər ölüb, 4 nəfər yaralanıb. Məlumata görə ölənlərdən biri uşaqdır. Hadisə yerinə 21 tibbi briqada və yanğın söndürənlər cəlb olunub. 12 yaşlı oğlan isə dağıntılar altından sağ çıxarılıb. Türkiyənin Kənd Təsərrüfatı və Meşəçilik Naziri Bəkir Akdəmirli Azərbaycanın işğaldan azad olunmuş ərazilərinə səfər edib. O, işğaldan azad olunmuş bölgələrdə aqrar sənayenin inkişafı üçün Türkiyənin bütün istiqamətlərdə Azərbaycana dəstək olacağını, Azərbaycanın bütün istəklərini Türkiyənin yerinə yetirəcəyini deyib. Bu arada nazir həmçinin Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanın yaxın zamanlarda Bakıya gələcəyini də deyib. Bax belə, bugünlük və bu saatlik bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.